sedasında. Yine esil musiqi ziyafeti olacak. Bu məhəbbət yaman durdu qəstimə. Bu sevginin əzabını qəstinə. Dərdimdən sən, vallah öləcəksən. Sayılan, seçilən sənətkarların canlı ifaları zövqünüzü oxşayacaq. Sənət nümayişi günün sədasında. Xeyir olsun. Ekran qarşısında bizi izləyən dəyərli izləyicilər, günümüz uğurlu olsun. Səhər yalnız və yalnız gözəl əhval-ruhiyyəli açırıq. Mən belə bir əhval-ruhiyyəni təmin etmək üçün ara baxmaq lazımdır günün sədasına. Əminəm ki, bizi hazırda izləyən tamaşaçılar mənim səsimi eşidib, evdə bəkəm yatan da varsa. O televizorun səsini aşağı elə yox, elə bir şey yoxdur, oyanmaq lazımdır. Həyat gözəl, hava gözəl, şəhərimizin paytaxtında, doğma Azərbaycanımızın paytaxtında bilirsiniz nə baş verir, bizi bölgələrdən izləyirlər. Salamlayırıq sizi burada. Deməli, formula yarışları keçirilir və sabah inşallah start verir. Və yollar, demək olar ki, əsas o mərkəz küçələr bağlanıb, amma möhtəşəm bir hadisədir. Bilirsiniz ki, bütün dünyanın gözü formula yarışı olan zaman burada olur. Bu da yenə də Azərbaycanımızın uğurudur. Və biz də bugün hal-hazırda bizi efir qarşısında izləyən, gözləyən tamaşaçıları istəyirik ki, maraqlı bir əhval-ruhiyyə kökləyək. Hələ bu irəliyən günlərdə çox yeni bir şeylər görəşmişəm. O yeni şeyləri inşallah təqdim edəcəm burada. Diqqətiniz burada olsun. Çox yeni bir şeylərdir. Və qonaqlarımız Sevinç Sarıyeva, Respublika Əməkdar Artisi. Elə gözəl avazla bizi çağırırsan, elə gözəl səslə, elə gözəl təqdimatla ki, adamı o təqdimatla oynayır. Bir yapma, ne səsini görsün, şu an necə rəksin ki, bundan. Yeganə bir səlma dəvətində rəksin isə qoşulmaq üçün. Sabahınız xeyir olsun. Ses ver, ses ver. Bizim çox sevdiyimiz, nəinki bizim, bütün Azərbaycan xalqının çox sevdiyi nəğmələrini özünü Şəhlə xanım. Şəhlə Əminova! Sən də oynaya gəl. Şəhlə xanım o rəqs edəcək də. Güzel.
Sabahınız hayır olsun. Ama bir yerden aslında... diyelim. Bir yerden. Ne? 3, 2, 1. Sabahınız hayır olsun. Aslında sabahınız xeyir olsun. Tamaşaçılarımızın da sabahı xeyir olsun. Aslında aşıq sənəti sinkretik sənətdir. Çünkü böyük dahi bülbül deyir ki, aşıq sənəti yeganə unikal sənətdir ki, orada bəstəkarın da, rəqqasın da, aktyorun da, xanəndənin də, ifaçının da ürək istədiyi qədər götürəcəyi pay var. Çünkü adətən qərb bölgəsində aşıqlar rəqs eləmiş, Şirvan bölgəsində gedir. Ona göre de ben hiç baktım. Siz hansını, hansı? Mən qərb bölgəsin, amma fərqi yoxdur. O da bizimdir, bu da bizimdir. Hər ikisi de güzel. Ama siz aşkı rəqsi oynayabilirsiniz de. Elbette oynayıram. Bugün yok, bugün yok. Hoş gelmişsiniz. Necəsiniz? Bir aşıq rəqsi. Aşıq rəqsi, Fəzai müəllim, mən ümumiyyətlə bir şey söyleyeyim. Bizə kim idi? İsmail müəllim idi, ya da bilmem kim idi, sizə qonaq. Mən dedim ki, mənə aşıq rəqsləri. Bir de aşıq əlini salamlayıram burada, əlim, dostumuz. Mən çox xahiş edirəm. Allah qoysa, əli kimi... Əli çox unikal bir rəqs eləyir. Çünki maşallah. Yox, mən əli kimi rəqs eləyə bilmirəm. Mənim əvəzimə xahiş edirəm. O gələndə rəqs eləyir. Amma sən bir şey söyləyim. O hər öz yerinə oynayır. Hər öz yerinə oynayır. Yəni bu həyatda kim nə edirsə, hər öz yerinə edir. Vallahi billahi incinmə rəqs eləyə bilmirəm. Oxumağı da, oynamağı da. O tümdə demişkən 10 numara. Amma mən bir şey söyleyeyim size. Bak dediniz özünüz öz dilinizle belaya salırsınız. Deyirsiniz ki aşık rəqs... Ben dedim qərb bölgəsi rəqs eləmir. Ben dedim ki bacarır. Yok. Ben size söyledim siz bacarırsınız siz dediniz. Yok dedim bacarıram ama aşık kimi yoktu. Ha aşık kimi yok. Ha böyle deyin de. Ben aşıksın mısın ki sen danıştın sonra. Yaxşı necəsiniz? Necə geldiniz? Çok şükür. Yollarda tıxaclar. Buradan yol polislerini salamlayaq mı? Yollar necə açmışdılar? Eşk olsun size. Hac var idi, amma sağ olsunlar, yolları elə açırdılar ki, tez-tez gəlib çıxdı. Operativ şəkildə doğrudan belə idi. Doğrudan belə idi. Mən dedim, bu zaman belə rahat gəlmirdi. Hə, heç belə olmurdu. Şəvəx hanım, yüzüldü görüşmürük. Necədir vəziyyət? Şükür Allah'a. Yaxşıdınız. Siz nədim, nəyə sevinci də hal-hazırda? Mən maskanı burada çıxartmadım. Tamaşaçılar bizi izləyənlər, o sevinci yaşayırıq, hava təmiz havada maskasız gəzirik. Şükürlər olsun, çox şükür. Şükür, sevinirik. Təbii. Hər şey demək olar ki, normal dönəcək. Hə, Fəzai müəllim, inşallah. Hər şey saz kimi olacaq. Saz kimi olacaq. Bir daha xoş gəlsiniz. Kimdən başlayaq? Sevinç xanım, başlayaq sizdən. Bəli, buyurun, Sevinç xanım ifasıyla başlayırıq. Bugün mətbəxtə də çox maraqlı məsələlər olacaq. Hə. Neçə dəqiqəmiz var bizim? Buyurun, Sevinç xanım. Sevinç xanım, hər zaman kimi canlı-canlı. Bəli. Aha. Sözüm var, koy bir bakım doyup
Günəş xanım, siz hər dəfə gəlində burada master class göstərirsiniz. Estağfurullah. Dünyanı gəzərik. Heç bir, mən bunu əminliklə söyləyirəm ki, haqda belə bir istedad yoxdur ki, necə ki Azərbaycan xalqında var. Azərbaycan. Və xüsusən də bizim muğamımız. Bəli, bəli. Bir dənə o muğam notu götürün də. Mahto Mahurbi. Aha. Kaka to Mahurbi. Sonra deyirsiniz, sən səhər səhər necə oxumaq olar, belə oxumaq olar, bax belə. Estağfurullah, estağfurullah. Seç xanım, bir şey söyleyeyim. Bak dünyanın harasında çıxıb səhnədə bunu ifa eləsəz var ha. İnsanlar həqiqətən ayaqsız salgışlar. Dilimizi də bilməsələr. Yox, yox, həqiqətən. Muğamımızı da bilməsələr. Çünki hər zaman mən bunu söyləyirəm. Azərbaycan muğamı çox mükəmməldir. Çox, çox. Və çox çətindir. Həddindən artıq. Mən sizə bir söz deyim. Valla bu, mən bunu həmişə deyirəm. Demişəm, deyəcəm də, hər aparıcı da insana bu cür meydan vermir, ay sizin qadanızdan. Valla, hər aparıcı da başa düşmür muğamatı, musiqini. Allah and olsun, sizə var olun, siz həmişə bizlər üçün var olun. Amma Azərbaycanlı olaraq, hər birimizin damarında, qanında muğam var. Və təşəkkür edir ki, çox sağ olun, mən sizə təşəkkür. Mən sizi, ayaqsa çox sağ olun, Fəzal Məlim, məsələn, mən idi Sevinç xanımı söylədim ki, belə deyək, ən yüksək not nə idisə onu göstərin də, bu sənətdir, bu sənətdir, bu hər insanı mən... Oxumaq olar, hamının səsi var, mənim səs hocam müəlliməm deyir ki, səsi məşq elətdirəndə hər bir insanın bir avazından bir şey, manı, nəsə eləmək olar. Amma sənət tamam bambaşqa bir şeydir. Səs hər kəsdə var, amma istedad hər kəsdə yoxdur. İstedad, sənət. İndi reklam fasiləsindən ayrılacaq. İstərdim ki, təbii ki, sizin o qədər tələbələriniz var. Siz bizim verilişdə, nə bilim, yüzə yaxın aşıqlarla iştirak eləmişsiniz. Burada məhz sizin o ən şah, elə deyək də, o damardan, candan olan nə varsa o ifanız, onu göstərəsiniz bizə. Qısa fasilə ayrılıq, öbür tamaşaçılar davam edəcək. Günün sədası Nanə Ağamalıyevanın təqdimatında davam edir. Devam edirik. Fəzal müəllim, neçə il sənətdəsiz? Çox standart bir sualdır, amma mənə maraqlıdır. Deyim, profesional sənətdə 18 yaşından, amma o vaxtı mənim 6 yaşım vardı. 82-ci ildə bizim böyük sənətkarımız Zeynəb Xanlarova, bizim Gədəbə rayonunda Saz Bayramı, Yaz Bayramı keçirilirdi. Stadionda böyük bir konsert proqram vardı. O vaxtda 7 yaşından götürürlər. O 7-17 sonra çıxdı, onun aidiyyəti yoxdur. Aydındır. İndi biz də müsəlmanıq, müəyyən yollar tapırıq. Neçə yaşınız vardı? Mən 6 yaşım vardı onda. O vaxtı Komünist qəzeti çıxırdı. Bəli. Yəqin Sevinç xanımın yadında olar. Bir də bizim rayonda Tərəqqi qəzeti çıxırdı. Və Tərəqqi qəzetində baş redaktoru, gözəl bizim şairimiz, ziyalımız Sahib Cəmal idi. O vaxtı stadionda Zeynəb Xanlarova iştirak eləndə, mən o müsabiqədə Saz Bayramı, Yaz Bayramında iştirak elədim. Və sonra böyük bir rəqbətlə qarşılandı və Tərəqqi qəzetində və Komünist qəzetində bir yazı çıxmışdı. O qəzet saralıb, onu hal-hazırda saxlayıram. Kəşkə yetinsəyiniz, nə yazılmışdı? Gələcəyinə böyük ümid etdiyimiz sənətkar, balaca sənətkar, özü də balaca sənətkar yazmışdı. Gəlin bir fon gətirin də, qəzetlər nə qədər, saxlamışsınız qəzet, mən saxlamışam. Və sonra elə oldu ki, dediyim kimi, yəni ataların bir sözü var, deyir, niyyətin hara, mənzilin ora və sonra da öz istədiyim kimi
Yeldim Mədəniyyət və İncəsənət Universitetinə, amma rejissorluq fakültəsinə qəbul oldum. O vaxtı biz bir yerdə yaxınmışıq. Yeganə xanımla bir yerdə oxumuşuq. Yeganədir, Samirədir, elə demək olar ki. Aşıq Samirədir, elə gətirdi ki, biz bərabər oxumuşuq. Bu sənəti mən o qədər sevirəm. Deyim ki, hətta qarşıma elə bir gözəl imkanlar çıxmışdı ki, başqa bir sahəyəmiş oldum. Amma nəsə, gözüm açanda, yəni ticarət sahəsi vardı, başqa bir sahədə işləmək, yəni arasında müəyyən bir... Amma siz sevirsiniz özünüzü. Amma bu sənəti təbii ki, sevirəm, çünki bu sənət Türk xalqının, Türk millətinin mahiyyətidir. Onların kimliyidir, mənliyidir, qürurudur. Adam bayaq da dedim, adam adamdan soruşur ki, necəsə, ya deyir saz kimiyəm, adam deyir nasazam. İkisindən verir. Çünki bu sənət bizim xalqımızın, millətimizin, Türk xalqının qüdrətli bir sənətkardır. İndi siz elə necəsiniz ki? Mən başqa bir şey ifa eləyəcəm, amma bir arada siz deyiniz. Saz kimi olsun kefimiz. Ürəyiniz elə istəyir ifa eləyin, buyurun. Thank you.
Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Sağ olun uşaqlar. Çok sağ olun. Çok teşekkür ederim. Çok sağ olun. Böyle bir maralı bir papuri idi. Teşekkür ederim. Çok sağ olun. Yigan Hanım, gəlin. Bilirəm ki, hamı artık hələ ki 48 vərəqli dəftərini hazırlayıb. Hələ 96 vərəq yox da 48. Elə də düzdür. Toy yazır. Yazırsınız? Yazırıq. Başlayır. Şükürlər olsun. İnşallah başlayar yazı. Sizdə? İnşallah. 48 vərəq deyirəm hələ. Bir 12 vərəqi yazmışım. Doğrudan deyirsən, ay maşallah. Ama maşallah gün olsun, həm bilmirik axı hələ. Hə? Yo, necə bilmirik? İnşallah başlayır da. Bilirik, az qalıb, ama ümidlə gözləyirik ki, köhnə şəhərlik hamı gün. Deyirəm ki, ümid edirik ki, o köhnə vaxtlardakı daha tez gərb olsun. İnşallah, şükür de, buna da şükür. Buna da şükür, ay yeganə. Deyirəm, buna da şükür de, gör, bağın öldürdülər hep. Ne deyin? Özel dinlər, dinlər. İndi bağlayacaqlar, qəfi deyəcək. Az deyin, şükür de, ha? Qurban. Çox şükürlər olsun. Şükürlər olsun təbii. Allah toy hazırlaşanların toyuna mübarək eləsin. Avand eləsin. Allah hamının balasına toy qismət eləsin. Evlərinə xoş günlər nəsin qismət eləsin. Və hər zaman hamının evindən musiqi səsi gəlsin. Körpə səsi gəlsin, musiqi səsi gəlsin. 12 vərəqli doldurmuşam da yəni. Başlanğıcında yəni. Əladır da, yaxşıdır. Şükürlər olsun. Çox şükürlər olsun. Davamı gəlsin. Şəhərlə xanım, sizə necədir vəziyyət? Mən 12 vərəqin hələ birinci vərəqinə baxıram. Allah kərimdir. Sağlıq olsun. İnşallah. Həyatda bir ölmə çarə yoxdur. Qalan hər şey düzələn şeydir. İnşallah, inşallah. Sağlıq olsun, təkir. Siz gözəl düşünün, gözəl olacaq. İnşallah. Mənə gəlir ki, siz hər zaman deyirsiniz ki, onsuz eşit olmayacaq, ona da görür. Yox, yox, yox. Mən elə olsa çoxdan ölərdim. Allah zəhər olsun. Saxlayan Allahdır bizi. Məsləhətinə şükürdüm, hə, belə olmalıdır ki, belə də olur da. Niyə bilərik ki? Amma siz düşünün ki, qaçan başlayır toy? İnşallah, bugün artıq burada başladı, biz oynaya gəldik. Bir şey deyir sizə, ümumiyyətlə sizi hər sənətçi toya gedəndə özü ilə aparsa, bu bir ses nə qədər böyük bir reklam olar sizin üçün? Sevinç xanım, toya gedəndə Şəhərlə xanımla niyə getmirsiniz? Niyə getmirəm ki Şəhərlə xanımla? Gedərsiniz? Niyə getmirəm? Mən o qədər fəxr eləyərəm ki Şəhərlə xanımla mən bir yerdə toya aparım. Şəhərlə xanım, neçənci ilə xalq ulduzundaydınız? 2007-də. 2007-də, evdəniz gəl olan vaxt idi, düzdürmü? Siz ki neçənci idiniz? Neçənci seçildiniz? Dördüncü. Dördüncü, amma ən çox sevilən şərkçilərdən biri idi və xalq artisti Zeynəb Xanlarova və Şəhərlə Əhmədovanın səsi ilə bağlı fikirlərini bildirmişdi. Bizim Nanəli Verişində uzun illərdə Şəhərlə xanım əsas iştirakçılardan biridir. Amma Sevinç xanım, əgər toylara gedəndə, hər dəvə toya gedəndə o belə həzin musiqi olan yerlərdə, onsa Şəhərlə xanım repertuarı hər zəngindir, Şəhərlə xanım bütün repertuarı oxuyur da xalq ulduzunda nə oxumalar ki, oxumayıb ki hamı. Amma mən daha çox o belə bəstəkar mahnılarını daha çox Şəhərlə xanımın səsinə yaraşdırıram. Hə, Sevinç xanım, sizə neçə vərəqdə olub dəftəri? Məndə valla əsas toy deyil, bizdə əsas özünüz bilirsiniz, mənim o Almanya səfərlərimdir. İnşallah onlar başlısa toydadır. Almanya, Almanya. Firma nədə? Almanya səfərləri. Almanya gidirsiniz? Almanya konsertlərim alınmış. Çox şey var da, firması var Şəhərlə xanımın. Təsərrüfatçılıqla məşğuldur. O cür dedim ki, bir başqa işlərim var, başqa nə iş olur? Müğənlərim pulanca toydan gəlir. Yox, əslinə qalmaq. Ağlımızdanca o da xır. Almanya mənim səfərim var, Belçika səfərlərim var. O səfərlərim alınsa toydan düşdündü mənim üçün. Hə, yəni gözlənilir o səfərlər artıq. Varımızdır, əslinə qalanda yollar inşallah açılsın. İndi bu vaksinlər tamamilə pasportunuz adını alıb gedəcək. O səfərdən nə qazancınız olur? Qanarlar, qanararlar. Qanararın var. Hə, hə, yaxşı. 2-3 toyun pulunu götürürüm orada. Doğrudan düşsün. Allah haqqı. Necə konsert verirsiniz? Mən neçə ildir mən Almanya'da musiqi şirkəti var, onunla işləyirəm sözün düzü. Onlarla 5 il müqaviləm var. İndi inşallah gələn il bitir, bir də təzədən həmin müqaviləni bağlayırıq. Gedirsiniz orada çıxış edirsiniz? Hə, gedirəm, çıxış edirəm. 5 toyun pulunu alıb gəlirsiniz? 2-3 toyun pulun olur da, nə? Nana xanım, üzr istəyirəm, bəs siz gedəndə təsarrufata kim baxır? Hə. Qardaşım baxır, əslində qardaşı. Təsarrufat mənimlə qardaş. Təsarrufat çox gözəl mənzoy toxundu. Təsarrufatınızda nələr var, tamaşaçılar bilir. Tiçlidir, yox, mal heyvandır, mal heyvandır. İri boynuzlu və xırda boynuzlu, iri və xırda boynuzlu. Hə, iri xırda boynuzlu heyvan var. Neçə başlı? Yağımız olur, pendirimiz olur, kim istəsə desin. Neçə başlı? Nə bilim, Allah bərəkət versin. Demiş sizə, qəsə gələr. Yox, yox.
demeyin, demeyin. Allah bərəkət versin. Nəfəsiniz uzun olsun. Nə olar ki, hamımız kənd adamıyıq da. O gözəldir. Mənim mayam, mənim mayam onunla yoğurulub, sizə qurban. Deyir Qaraçı qızını köyünə qara çəpəyə düşəsin. Hə, onu deməyin. Qaraçı qızını... Siz gedəndə mən tapışırım. O, sizin var hələ bir təsərrüfatçınız Gədəbəydə? Biz kənd adamıyıq. Əlbəttə bu, indi burada yalandan danışmaqla deyil ki. Yəni, nə qədər insan qabağa geçsə də, nə qədər şöhrətli olsa da, ucalsa da, amma bir geri çönüb baxmalıyıq da, bisardan. Çünki onun kəndinə də qurban olum, onun kəsəyinə də qurban olum, hər şeyinə qurban. Amma bir şey var da, bir şey var. Mən bilmirəm ki, Sevinç xanım niyə gizlədir? Məsələn, siz... Mən gizlətmirəm, valla. Təsərrüfat özünüz üçün isə başqa. Əgər onu pendirini, yağını satırsa, elə bax, 4 dənə müştəri burada. Hə, bəndir müştəri. Hə, valla. Əm, nə müştəri sadır, bəndir. Ha, bax, ürəyin istəyir. Tamam, şaşırlar. Valla, sizə qurban, nə vaxt ürəyin istəyir, zəhvur. Bax, bu satlarım anam göndərəcək. Sevinç xanım, o qədər də yəni pendirin yağını satmışsınız da, hə? Hə, olanda satmışsınız. Maşallah, nehri yağı da var onda sizdə. Nehri yağımız olur, motalımız olur, qaymaq da olur. Sən nə istəyəndə götürsün? Ərinmiş yağlar olur. Siz de, yəkən nehri yağı götürürüz. Belə ərinmiş yağı da olur, ərinməmiş yağı da olur. Yəni, bankalarla dolu qəşək olun. Özdə bax, Allahın da olsun. Mallarımı satırım, bir qram qatıq eləmirəm, qoymuram. Anam ümumiyyətlə elə bir qram Deməli, yağ istəyir. Yağ istəyirsən, ye gəlmək. Qaymaq var sizdə, yoxsa gəncə qaymaq? Qaymaq bilirsiniz, necə? Yox, qaymaq gəncə qaymağı deyil, o bizdə maşınla çiyə deyirlər də, çiyə. Maşın qaymağı. Maşın qaymağı. Maşın qaymağı da olmaz. O, bazarınızı öldürməyim, amma... Yox, valla, deyil, fəzayədən fəzayədən, necə olur çiyənin dadı? Maşın qaymağı. Maşın qaymağı ilə maşın qaymağı kimi olur. Deyil, gör necə olur da, qaymaq. Yaxşı olur, fəzayədən. Valla, mən maşın qaymağı yeməmişəm, amma deyirlər yaxşı olur. Yaxşı olur. Şəhəli xan, siz nə alacaqsınız pazarından? Şəhəli, sən nə istəyirsən? Zəng eləyəcəm. Şəhəliyə qurban. Gəncə qaymağı istəyirsiniz. Mən gəncə qaymağı gətirirlər də. Mən deyirəm problemi, əslində də göy qaymağı. İndi mən sana öz qaymağımızı gətirərəm, gör onu. Yaxşı müqayisə edəyərəm onunla. Hürmət tamaşaçılar, bizi izləyirsiniz. Sən 5 kilo deyək, onunla müqayisə edəyəm. Amma rahat, mən çox sevirəm, doğrudan çox sevirəm. Deyirəm ki, əvvəl inşallah, indi zamanımız düzələr, mən bir torpaq istəyirəm. O torpaqda əkim, becərim, doğrudan bunu canı gönüldən deyirəm. Sevinç xanıma, indi baxırıq, belə deyirik, gülürük, hamımız kənd balasıyıq, hamımız kəndçi balasıyıq. Qurban olum, o Fəzal dedi, qurban olum onun torpağına da, dağına da. Mən oradan onu əkib, ürəklə ki, onu qırıb yiyir səni, ala tam dəyməmiş və ya tam belə deyim də. O pişməyə getmirsən. Hələ mən çətənə yığmışam. Çətənəni yığıb, necə? Mən gecənin bir şəkilini görmüşəm. Çox yerdə dəryaz deyirlər, biz ona kərəntə deyirik, kərəntə. Kərəntəni itiləyir. Belə, hə, bir yerdə görmüşdüm, valla. Amma da yox, tata, yox. Mövzu maraqlıdır, davam edəcəyik. Mən yeni bir mahnımı, yeni bir mahnıdır. İlk dəfə səslənin, anə, mən hər zaman ilklərimi səndə səsləndirmişəm. Söz və musiqisi Məhərrəm Aslaralının, aranjmanı isə İsmail qardaşımız Əzadəyə məxsusdur, Gözlər. Allah hər birinizin gözlərini var eləsin. Gözlər, bu gözlər sənin yolunu gözlər Bu aşıq ürəkdə hər an səni əzizlər Gözlər, bu gözlər sənin yolunu gözlər Bu aşıq ürəkdə hər an səni əzizlər
gece sənə divanədir. Hər nə qədər ki sənsizəm, əlaçsızam, çarəsizəm, əlaçsızam, çarəsizəm. Mən nə qədər ki sənsizəm, əlaçsızam, çarəsizəm, əlaçsızam, çarəsizəm. Gözlər bu gözlər, sənin yolunu gözlər, bu aşiq. Çok güzel bir ansamblımız var. Onları təqdim edeceğim birazdan. Günün sədası Nanə Ağamalıyevanın təqdimatında davam edir. Görmə tamaşaçılar və mən buram gələn musiqiçiləri təqdim etmək istəyirəm. Sintizatorda bədii rəhbər Seyid Əzimov. Hoş gəldiniz Seyid. İlk dəfə də verişimizdə qonaq gəlmişsiniz. Daha sonra skripkada Zaur Hacıyev. Zaur, hoş gəldiniz. Saz, tar, Elgiz. Hoş gəldiniz. Sintizatorda İlkinin Bətum. Hoş gəlmişsiniz. Nağarada Tural Hacıyev. Hoş gəlmişsiniz. Zərb alətində Anar Həsənzadə. Hoş gəlmişsiniz. Birazdan Seyid sizdən solo bir şey istəyəcəm. Könlünüzün nəğməsini ifa eləyərsiniz bizə. Olar mı? Könlünüzdən, ürəyinizdə nə keçirsə. Amma Şəhla xanım bizə qəşəkdir oxuyacaq. Buyurun Şəhla xanım. Yaşaydı, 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 yaşaydı.
Toyda. Harda görsəniz Şəhlə xanımla birlikdə. Bizi birlikdə çağırın. Bugün artık toylarda
bunları çıxış edəcək. Yeni cütlük, nə olar? Seyno babacıları. Sad Seyno babacıları öz məharətlərini göstərəcək. Bəli, mütləq deyir ki, bəylə xanım olsun. Mənim bir təklifim var, xahiş edirəm. Buyurun. Bir halda ki, Şəhla xanımla Sevinç xanım bugündən etibarən bərabər çalışacaqlar. O qaymaqdan ona da versin. Onun da səsi... Bəli, mənə gəlir ki, o sehir var orada. Çünki yaxşı qidayla çox şey bağlıdır. Çox gözəl bir fikir söylədim. Bəyələ yerdə otururam, orada oturub fikirləşmişəm ki, Şəhli ilə mütləq mən nəyəsə bir şey eləməliyəm. Allahın olsun. Bir şey yox, toya getməlisiniz. Toya getməlisiniz. Toydan da qabaq gərək bir yazdıraq, cəmaat görsün ki, nə yazdırmışım. A, duyu toxuyursunuz toy mahnısı. Bəli, bəli, bəli. Hazır olanda mı? Hazırdır, bir dənə mahnımız var. Ay, qara qız, qara qız. Məndə təqdim edəyərsiniz. Hə, sizdə olacaq, Allah qoysa. Və tamaşaçlar, biz qısa bir dənə anonsdan sonra keçirik mətbəxə. Bir tələbə yoldaşlardır da Fəzail müəllimlə Yeganə xanım. Deməli, Fəzail müəllim bir dəfə gedib toya, Yeganə xanım da o toyda olub. Görüb ki, neçə olur? Yeganə xanım bizə oxuyan idi, biz ansambl deyik. Onu da aşarsınız. Yeganə toyun ortasında yox olub, dəyəni olmayıb sonra. Necə olub, indi qısa fasilədən sonra görəcəyik. Günün sədasında bu dəfə mətbəxdə nələr baş verəcək? Kimlər qarşı-qarşıya gələcək? Hansı xörək hazırlanacaq? Sevgilini dinama, inanın səsinama, qalanaram başına, gəlin olsan anama. Davam edirik və indi hal-hazırda, bəli, mətbəxdəyik. Bir də Şəhla xanımı mətbəxə görmək, Fəzan müəllimi indi bir bəylə salacaq da mətbəxə düzgün olmaz axı burada. Mən nəzarət edim burada. Hə, qədəbəy yeməklərindən bir dənə qəzər bizim üçün. Qədəbəydə nə pişirən çox? Pörtdəmə. Qədəbəydə, hə, pörtdəmə. Mən göz bilirəm. Artıq əzbərləmişim. Kəlafur da deyirlər. Kəlafur. Suyunda. Burada kim izah edirdi? O gəlir. Siz idiniz bəlkə elə. Siz idiniz. Hə, dedim də. Hə, amma pişirməmişsiniz. Nana xan, onlar suyunu da verirlər o ətin yanında, yanında da sarımsaq qatxın bəhbəhbə. O ayrı olur, hə? Hə, hə. Hə, hə, deyil, gördüm. O dəqiqə bilir ki, hər yerdə məlumatı var. Mən sizə bir şey söyləyəm. Baxın, bu mətbəx başlayandan, hörmət tamaşaçılar, əziz xanımlarımız. Mətbəx başlayandan mən hər dəfə xanımlarımızın səriqəsindən burada nəzarət edirəm, diqqət edirəm. Və bunu kim gəlirsə söyləyirəm, Şəhla xanım bilsin. Sevinç xanımın səliqəsi mükəmməldir. Çox sağ olun. Yeganə ilə işləməyib, dişini deyə bilmərəm. Çox sağ olun. Sevinç xanıma kömək eləmişsən də, dəst mənim kimi dəstək olmuşsan. Yemişəm. Yemişəm, biz belə kömək eləmişik burada. Hə, yəni mən sizi belə təsvir, yəni bilirəm, gözəl xanımsınız, Azərbaycan xanımların hamısında o ər qabiliyyəti var. Amma mətbəxtə olan o səliqə səhman, tamam, Nuriyə xanımda da var o. Nuriyə xanım, hə. O, Gülistan xanımda da var o. Yəni, adlar çoxdur, indi adlarımı çəkmərəm, küsələr mənə, bizim xanımlarımızın hamısının əlində o gözəl qabiliyyət var. Sevinç xanımda, bax, belə izlədim, əlinin dadı, duzu, inanılmaz gözəldir. Həzəm, mən bura gəlin, siz indi hekayə danışacaq sizə. Şəhla xanım, necəsiz? Şükür Allah, əlimdə bıçaq var yaxşı. Əlimdə bıçaq kəsibdir. Dəstə bıçaq kəsib, bir dəfə soğan kəsirəm, qalxmayın. Necəsiz? Şükür Allah, yaxşı deyək, yaxşı olaq. Oğlunuz necədir? Sizə salam var. Məndən də çoxlu-çoxlu salam söyləyir. Şəhli xanım bugün bizə yemək hazırlayır və yemək də bizi nədir? Ətlidir. Bu tərəvəzli ətdir, yanında qarnir isə... Sadəcə bunu mən qabıqlarını haratacaq. Evinizdə kimin özünüz hiss edin? Nə gördünüzsə istifadə edə bilərsiniz. Sadəcə soğanı yuyun. Burada bir çoxları mənə göstərirdi ki, soğanı yumurlar. Yumamış soğan qoymurlar. Hə, tam əleyhinəyim. Çünki əlimizdə tutduğumuz soğanın üzündə torpaq var. O torpaq sonra keçir soğana. O soğan da mütləq yuyulmalıdır. Mən bunu bir söyləyəndə, siz nə dedilər? Bilirsiniz nə dedilər, soğanı mən deyəndə ki, yumaq lazımdır. Dedilər ki, sən elə bir ki, spirtin üstündə bir dəfə də spirt istifadə edirsən. Neysə, yulmalıdır. Biz bugün Hörmət tamaşaçılar Şəhla xanımın ər qabiliyyətini izləyəcəyik və qarşıda irəliyən günlərdə mətbəxtə inanılmaz gözəl maraqlı şeylər olacaq, mətbəxtə verişimizə də. Demək, Sevinç xanım, toy hadisəsi var. Siz bir tələbəlik illərinə bizə bir danışın. Bəli, əzizlərim. Bir nələ deyim, kirayda qalmışsınız. Bakını məndən yaxşı tanıyamıyor, biz niyə? Bakının o ünvanı yoxdur, kirayə qaldırır. Ən çox tələbələr, biz sizdə harada? Mən bilmirəm, mən Tibb Universitetinin tələbələrini deyə bilərəm. Bu
Tibb Universitetinin ərazisi ətrafında bir yer var da. İndi adını söyləməyim, hamı bilir o yeri. Hə, yataxananın düz yanında balaca-balaca. Əksəriləri orada qalırdı. Siz sən qalmısan? Yox, mən kirayədə qalmışam. Öz evimiz vardı burada. Sən Bakıda yaşayırdın? Yox, Sumqayıtda yaşayırdım. Sonra artıq mənzil aldıq Bakıya gəldim. Hə, sən Sumqayıtdansan da, düzdür. Sumqayıt uşağıdır. Sumqayıt uşağıdır. Əla. Siz isə gəldiniz Gədəbəydən və qəbul olunuz universitetə. Ayca, nəsə deyirik? Heç deyirik. Mən Fəzan Mərməyəyatı, heç vaxt maraqlanmamışam. Deməli, Nanə xanım, orta məktəbi bitirib, boğazında pionir qalustuku. Mənim üstüm olmadı. Pionir da bitirdi, yox, komsomol olardınız. Pionir qalustukum var, 93-cü ildən, 92-93-cü ildən, o keçid deyib, 92-ci ildən ki, o vaxtlar mənim qalustukum kəsə oldu. Amma qalustukumu da gətirmişdim o vaxtı. Deməli, orta məktəbi bitirib gəlmişəm Nanə xan Bakıya, Mədəniyyət və İncəsənət Universitetinə. Sevinç xan dinləyək. Üz tutmuşam, elə yeri gəlmişəm burada bizim Mədəniyyət və İncəsənət Universitetinin rektoru çox hörmətli Ceyran xanım Mahmudov olmaqla bütün kollektivimizi salamlayıram. Allah hamısına can sağlığı. Və gəlmişəm İncəsənət Universitetinə sənədlərimi vermişəm. O bəxt dedim, niyyətin hara mənzil olaraq. Və orada qəbul oldum universitetə. Bir də filologiya fakültəsinə qəbul olmuşdum. Bakı Dövlət Universiteti filologiya fakültəsinə. Amma İncəsənət Universiteti, çünki özüm seçmişdim o sahəni, o sənəti. Və sonra deyil oldu ki, universiteti bitirdim. 4 il bakalavr, 2 il magistratura, 3 ildə aspirantura. Maşallah. Yəni, kənddə olanda bizdə deyirlər ki, ya... Sen komadın. Bəli, yəni buradan yəqin ki... Bax, görmüşünüzdə biz siz nədir? Hər rəftən sonra dekanatlığa gedir. Sazla qoltuğunda. Tamam, Cəbiş müəllim bilir. Doğru söyləyirəm. Sazla qoltuğunda, mənə soruş, mən deyim də. 4 il bakalavr döşəyimdə bilir. Onda da sinif müəllimdə sənin. Yazılıb, mən sinif kom olmuşam. Niyə gəlmişəm burada? Mən tələbə yoldaşlarımı da salamıyorum. Yəqin ki, onu deyəndə ən gəlizi bilirsən, anə nə idi? Axşam toy çalıb oxuyurduq, səhər durub dərsə gəlirdi. Bizim halımız necə ola bilər? Və bu birinci kursda olub. Bəli, birinci kursda. Və kira çıxdı sənə ev? Gələn kimi, birinci Sumqayıtda qaldım, daim gildə, sonra xalam gildə bir ilə yaxın. Amma sonra gördüm ki, yəni burada alınmır. Çünki mütləq... Yol pulu çox çıxır. Yol pulundan əlavə də, yəni sənət məsələsi də var. Çünki Bakıda artıq biz qərar tutmuşduq, ansambl yaratmışdıq. Aşıq Altay idi, mən idim, bax. Altay yadınızda. Aşıq Kəmalə, Altay. O Yeganə xanım. Dəfələrlə toylarda bizdən bərabər toylərə getmiş. O yəqin o ipsidə gələcək. Gələcək. Ona da gələcək. Və sonra elə oldu ki, köçdüm Bakıya. Bakıya köçdüm. O məqamlardan, sənədən biraz köyləri. Danışın, danışın, danışın. Yaxşı vaxtlar var idi. Tələbəliyin öz qayğıları var da, özünə məxsus qayğıları var da. Yox, sən ağlamışsın. O tələbəlik, Allah hər kəsə də nəsib eləmir də, Nanə xanım, o tələbəlik illərini. Və o tələbəlik illərinin də özünə məxsus gözəllikləri. Tək qalırdınız, yoxsa bölüşürüz qalan adamla, ev olunan? Tək qalırdım, amma düz demək, belə deyim, ev alana qədər bizim dəyərli sənətkarımız, mənim də əziz dostum, Aşıq Altay ilə biz bir yerdə bir yerdə qalırdı, bir kirayədə qalırdı. Rayondan gələndə o ərzaq gəlir. Bizə aparırdılar, şəhər uşaqlar aparırdılar ki, kətdən ərzaq gəlir. Amma çox maraqlıdır, ərzaq gəlirdi 3 günə qutarırdı. Nə olur da? Nə gəlirdi məsələ rayondan ənçə? Nəmət ki, şok eləyirdin, nə belə? Siz də danışırsınız, ekirə də. Mən elən çox. Siz danışırsınız bir dəfə. Və Fəzan Mərmək danışmıyor, bir. Qaz əti. Qaz əti. Qaz əti. Eyvanı kəsərdilər, maliyyə tükürlər gəlirdi. Altay müəllimi girdən bir pay, sizdən bir pay. Yenə hər, belə idi də, onlardan da gəlirdi. Deməli, Qazaxdan bir zəmbi. Gədəbək, siz də gədəbək. O da gədəbəkdən. Altay müəllimi gədəbəkdən. Yox, yox, yox. Siz avdana deyirəm. Avda deyirəm, çox sanmışam. O da gədəbək rayondan idi. Daha da doğrusu rayondandı, rayondan idi yox, rayondandı. Və kənddən gəlirdi o naz nimətlər, özümüz də bişirirdik. Tələbəli illərin, amma onu deyim ki, o vaxtı Allah bundan sonrasını daha yaxşı, yaxşı toylar vardı, yaxşı toylar vardı. Axşam kim toyda olursa səhər, birinci kafeyə getmişsiniz. Axşam kim toyda olursa səhər kafedə hesabı o ödüyürdün, harada hamı yeyirdin. Şadlıq evləri yox idi, Nanə xan, o vaxt şadlıq evi yox idi. Zaten çox palatka, çadır toyda. Bir dənə bizim Allah can sağlığı versin, Allah ömür versin. Deməli, bizim Ağdadaş müəllimin restoranı vardı, Büsat Şadlıq Sarayı. Bir də Riyad vardı, Riyad. Amma bütün toylar, belə deyək də, o həyətlərdə ki, belə deyirlər o vaxtı, xeyir şərdamı deyirdilər də, bax orada toylar olurdu, bir də çadır toylar olurdu. Amma o çadır toylarının bərəkəti, onun ruhsisi həqiqətən aşıb daşırdı də, mən təsəvvürüm, 25 il, 26 il bundan öncədən söhbət edirəm. Şabaş yığırdı, yoxsa toyu danışırdı, toyu danışırdıq, əlavədə şabaş olurdu və gələndə də o vaxtı çox gözəl bir ənənə vardı.
Toydan gelende de ev sahibi toy sahibi. Bir heyvanı kəsirdi. Heyvanı kəsirdi. Qoyurdu maşına. Hə, indi maşınımız da yox idi. Də vaxt maşınımız yox idi. Elə bizim rahibi də salamlayıram burada. O vaxt bizim prorektorumuzun, sonra rektorumuzun bir sürücüsü vardı. Bir 6 nəfər idik. Pulu 7 yerə bölürdük. 6 musiqiçi, bir də sürücü. Və onun da payı o deməli musiqiçilərə düşən o məbləğdən idi. Və amma o günləri yaşayıb Seçxan bilirsiniz. Sadəcə olaraq bir belə bir məqam var da insan ən gözəl həyatında yaşadığı bu məqamları yada salıb nə qədər güclü olduğunu xatırlayır. Və o gücü verən kimdir? Allah Taaladır. Bu enerjini kim verir? Allah verir. Nə qədər də fiziki cəhətdən yorulmasa da insan mənlə bu sənət yolunda yorğunluqlar çox olur. Biraz qərqırıqlıqlı olur. Nə bilim çox olur da sənət adamı həssas olur. Amma məsələn Fəza mənim bir kişidir də. İndi sənətdə xanımlar bambaşqa, kişilər üçün efirlərə çıxmaq, biraz və istedadı olan, belə deyək də, istedadı olan insanlar biraz kənarda dayananlar çox zaman. Biz bunu müşahidə edirik. Ona görə də biz hər zaman mən belə işlərə gəncləri dəvət edəndə deyirəm ki, sənin sənətin var, ehtiyac yoxdur. Deyirsiniz, mən necə oldu dəvət elədiniz? Deyirəm ki, yox. Bir bəy olaraq, bir kişi olaraq kişinin bir duruşu var və o hər dəqiqədən bir, yəni belə deyək də, o xahiş məsələsi var da. Niyə eləsin ki, bu insanın istedadı var? Bu insanın istedadı var. Mən onu xahiş edib çıxartmalıyam. Mən onu xahiş edib gətirməliyəm. Çünki bu davam eləməlidir. Çünki hər bir bu zaman durub dayanmır ki. Və sözünüzə qüvvət, çox üzr istəyirəm. Bizim bir müəllimimiz vardı. Allah qəni rəhmət eləsin. Nəsir Sadıq Sadə. Aha. Görünə görə məndən haqqında danışır. Deməli, deyirdi ki, bala, ola bilsin ki, vaxt gələcək, zaman gələcək, kimsə bir tanınmış sim olacaq, bir sənətkar olacaq. Amma həmişə çalışın. İstedadlı adamlara kömək eləyin. Deyirdi müəllim, bəs deyirlər ki, istedad elə bir şeydir ki, vulkan kimi püskürüb çıxır. Deyirdi, bala, yadınızda saxlayın, istedadda adam həmişə abırlı olur. Üzr istəyirəm ifadəmə görə. Amma istedadsız adam odur ki, müəyyən bicliklə, müəyyən bir yollarla, siz dediyiniz kimi, məqam axtarıb çıxacaq. Amma istedadlı adam abırından həmişə utanır. Bax, indi siz deyirsiniz, sağ olun. Doğrudan da baxıram kanallara, sizdən də sizin verilişinizə. Həmişə, bax, bizim cavanlarımız var, bizim gənclərimiz var, istər aşıq olsun, istər xanəndə olsun, istər müğənnə olsun. Bilirsiniz, bu sizin apardığı, hələ bu proqramı demirəm, Manel Şofra, orada baxıram, elə gözəl insanlar, elə gözəl istedadlı cavanlarımız, gənclərimiz üzrə çıxacaq. Amma halbuki, onlar mümkünsüz bir şeydir ki, bir dənə bir şey deyim sizə, onlara gənc deyirik neçə illərdir də, Fəza Məmdi bir məqamada oxanacağım. Gələn o həmin dediyiniz gənclərdən soruşuram, neçə yaşınız var həmin o uşaqlardan? Yox, bir dəqiq, o laf bir neçə nəsil vardı orada, bir də var uzun illərdə, firərdə, deyir ki, 35, 36, biz onlara gənc demişik, hamı deyilə bilir ki, elə dünənki uşaqdır, bunlar uşaq deyirlər, bunlar vaxtıkən 10 il bundan öncə digər kanallarda birincilik əldə edən uşaqlarda hansı kefirlərə çıxmayıblar deyə, doğrudan da, yəni, gənc, nə qədər, 32 yaşında gənc, yəni, gənclik dövrü nə qədərdir ki? Gənc atadır. Məsələn, sizin Nanəli verilişində elə oxuyan vardı ki, 20 il idi, 30 il idi, sənətdə idi, heç nə eləyə bilmirdi. Gəldi Nanəli verilişində, maşallah olsun. Biz vasitəçiyik, qismətdə yazan Allah Taaladır. Amma bir də hər bir işdə, mən hər zaman bunu söylüyürəm. İstəyir, bax, bu indi hal-hazırda mətbəxtə işləyirik də, aşbaz olasan, istəyir, sən musiqiçi olasan, istəyir, həkim olasan, nə işdə işləyirsin, istəyir, bax, təmizlikçi olasan, təmizlikdən başlayır hər şey. İnsanın vicdanı olmalıdır. Bir insanın içində bir vicdan varsa, burada başqa bir məsələ ola bilməz. Hər şey çox qayda qanunudur. Biz bir şey deyək də, hamımız əziyyət deyək, amma nəticə olmazsa, əziyyətimiz də boşa gedir. Günün sədası Nanə Ağamalıyevanın təqdimatında davam edir. Hə, biz davam edirik və toyda baş verən hadisə haqqında iki tələbə yoldaşda danışacaq bizə. Bir qrupda oxumusunuz, lap siz? Yox, patokda bir yerdə idi. Patokda bir yerdə olmuşuz, bir söhbətə namus patokda olurdu. Amma qruplarımız fərqli-fərqli idi. Bu toyda olur, aha, başlayaq. Fəzal gəldi, üstümüzdən qəşən bir kafesi var idi. Bütün tələbələr gəlirdi orada çay-çörək yerdə. Fəzal gəldi ki, yeganə dedi.
Bəs qız oxuyanı mənə söz verib gəlməyib, qurban olum, toyəsi məni öldürəcək gəliz adamdır. O vaxtda mobil telefon nə əzir? Bəs sən ola, məni gəlib o toyda vurçu deyilə, gəl dur bu ölümdə. Getməz ondan yaxşı idi. Və toyda neylə bir dənə deyil? Bunu çox elə, ay Allah! Dedim ki, baş üstə, sevə-sevə gələrəm dedim. Nəsə, fəzayla... Həyə gələn bir şey söyləyim. Necə varsa olduğu kimi. Danışığı da elədi. Siz neçə kimi ildə olsaydı? Nane gəldi, hə. Yox, gəldi. Yecan adam keç nəyə bir canə qalmır. Gəldi, neysə, getdim Sumqayta, geyinmək var, indi hazırlaşmaq var da, axşam toydu. Gəldim, səhv eləyərəsə, belə xeyrşər evi kimi bir yerdəydi. Özə kiçik toy məclisi idi. Kiçik toy məclisi idi. Dedim ki, Fəzali, nə verəcəksin? Haqqım nə olacaq mənim? İndi bunu bundan şabağı toy yəsinlər. O vaxtı da Şirvanın, Məmmədəminin olan vaxtı dedi ki, hə, üç Şirvan sənə pul verəcəm, nə mərd ona nəfəs pul da nə yığılsa, ondan da sənə bir fay. Nəsə, danışdıq, gəldi, dedim ki, amma mən burdan da çıxıb Sumqayta da qayıtmağım var, axı yolum var da, mən gedim 1-2-yə çatım, mən yazıq səhər durum 7-də dərsə nə tərdim, 12-nin yarısı dedim, Fəzali gedəcəm, dedi, yaxşı, baxıram saat 11-ə qalır, 11 oldu, 12 işdir, toy gedir, hə, toy ara qutarır, dedim, ay Fəzali, Fəzali pulu saxlayıb cibində dinara verir. Nane, yox, 12-in yarısı idi, nə tər olsa Fəzali gətdi, pulu verdi. Oradan da nəfəs pulundan da nə verdisə pulun payma. O da belə deyil, taksi pulum deyiləmədi, o nəysə də, sağ olsun. Qoydum üstünə, Fəzali bir də baxıb ki, 12-yə 20 dəqiqə qalmış, yeganə yoxdur deyə, bər oxusun qız oxuyanı baxıb. Yeganə yalan danışmır, amma bir yer səhv danışır. Deyim, haranı səhv danışır. Deməli, toy başladı. Bizim aşıq 6 aydır, yecanədir, oxuyur. O 6 ay aşıqabalarını, amma yerdə qalan toy mahnıları filan da onu yecanə oxuyur. Deməli, saat 9-un yarısı, 9-a qalmış. Baxdım ki, yecanə yoxdur. Yox, elə demək. Soruşdum, hara, dedilər, bu saat gəlir, bu saat gəlir, bu saat gəlir, bu saat gəlir. Ev sahibi də gəlib ki, oxusun da, qəşək də oxuyur da, indi yecanə də qəşək oxusun, oxusun. Bir saat, iki saat axırda... Aa, yox, daha da... Olan deyirəm, bax, gəldi axırda... Haradaydın? Toy sahibi çöhtü boğazıma. Dedi, harada, dedim, qardaş, qayaqdan deyənmirəm, zəhərləni bu. Dedim, zəhərlənib, çəkiblər o bir sotaqda, biz atlama deyirik, qatıqdan sonra atlama verirlər, qatıqdırıq, qatıqdır ki, salamatçılıq, dedim, mən kişini görək də biz də istəyirik ki, görüm, sən bir axtdan qanımız qaradı, məclisi belə yola verdi. Sağ olsun, saat 12-yə qalmış gəldi. Oldu, getdi. O birisi niyə demirsən, gedmiş oturmuşuq çörək, bizə çörək vermirlər, axırda başqa Stalovadan gətirir, 3 şirvan 60 qəpik verdim. Nə qədər, yadamın çıxı. Gecə bayçər oldu, sən gəl dərsi gülmək tutmurdu sizi. Ay, yorğun ağın gəlirdi yaxı, yorğun ağın gəlirdi, amma sən bir şey deyin lan, Fəzalinin saçında indi... Təpəli var idi, burada ax xalı var idi da. Ay, nə canlar yakıb bu, çox yakışıqlı bir bəyəndəydi. Mən də bayaq deyirəm, deyirəm ki, neylədim o təpəli sən? Sənətdən danışın, sənətdən. Amma tələbəçiliyim öz gözəl, öz şirin anları olub da, düzdür. Mən artıq birinci kursun axırında artıq taliyyə mahnısı ilə popülər oldum. Artıq sevildim, tanınmağa başladım. Tanınmağa yox, artıq tanındım, tam şəkildə tanındım. Amma o tələbəliyə mən bütün balaları arzulayıram. O çox gözəl bir şeydir. Və toyda nə ifa edirdiniz bu tələbə yoldaşları? Mikrofon verin. Sevinç xanım, öz səhərəniz mikrofon var da. Nedir, mikrofonlar götürün gəl. Deyə, arxadadır. Sevinç xanım. Hə. Tələbə vaxtı. Gözüm doydu, deyirsən. Doğrudan elə idi. O vaxtı belə pul girir. Amma sonradan deyirdi ki, toyan olsa da de gəlib pul soxuyaram. Maraqlı şeydi. Yaxşı, bir dənə axırıcı sal verəcəm sizə. İlk qazandığınız pulu nə elədiniz? Üç şirvan mənə pul verdi də, dedim. Qazan aldım. Qazan aldınız, evə. Valla qazan aldım, hə, xörək pişirmək üçün. Yox idi evdə qazan. Varımız idi qazan. O, yaşlı nənələrin dediyi bir söz ki, deyir, adam ilk qazancından bərəkətdə olsun deyə qazan alar. Mən də qazan aldım ki, qazan qaynasın həmişə. Siz nəyiniz, göndərdiniz mi evə? Mən rayonuna toylərə gedirdim, hələ orta məktəbdə oxuyurdum. Amma yeri gəlmişəm bir şey deyim. Bizim Mədəniyyət və İncəsənət Universitetinin prorektoru vardı, Həmid müəllim. Həmid müəllim də salamlayıram, gözəl bir insanı tanıyırsan, sən də onu tanıyırsan. Və hər zaman bizə dəstək olub. İlk dəfə mən universitetə 21 yaşında müəllim kimi bizim rektorumuz, yəni Temirçi müəllim vaxt bizim rektorumuzdur, müəllim kimi götürəndə mənə dedi ki, Həmid müəllim, aldığım maaşdan bir manat verir mənə. Mənə verir. Həmid müəllim.
verdim ona. Sonra soruşum ki, Həmid müəllim, onu nəyə görə aldın? Dedin, onu apardım bir müqəddəs yerim, onu ziyarətgaha qoydum ki, ilk sənin maaşındır, sonu bərəkətli olsun. Bəli, həqiqətən də. Nanə, bizim bir müəllimimiz var idi, onu deməsən mənə günah. Nə gözəl, nə gözəl. Müəllimin Allah məni gələ rəhmət eləsin, ruhu şad olsun. Firdosi Naibov mənim sənət müəllimim olub. O hər zaman sinifə girən kimi 8 qız idi. Deyirdi ki, geri qayıtmağa marşruta verməyə pulunuz var. Mən ona, hə, ona bütün müəllim, bütün pedaqoqlara, bəli. Allah bütün pedaqoqlara can sağlığı versin. Thank you.
çöktür biçim. Ahırımda səhvət miyim? Ahırımda belə bana səhvət miyim? Amandır. Ay azad ülkemin bəhtəvər Selam sana babamın olsun.
toylar, teşekkür ederim. Təsəvvür elədim o toylar. Necə olur? Sonunda hə, acıq, toy üçün acıq. İyi, bilirəm, bilirəm. İndi kim sizi əvvəl-əvvəldə dəvət elədi? Şəhlə, biraz dustur. Toy bir sən olacaq. Bəhşəndə yəni, bir olacaq, bir olacaq yüz. Həqiqətən belədir ya bu. Allah hamət o nəsib eləsin. Hörmət tamaşaçılar, bir dənə göstərək zəhmət olmasa. Demək, bizim burada qarnir düyüdür, adi bildiyimiz düyü və ət qaynatdıq, nə oldu? Soğan qızartdıq, pomidor qızartdıq. Badımcan, qırmızı bibər, yaşlı bibər, pomidor. Pomidor, bax, belə yanına da bir qarnirdir, çox maraqlı bir yeməkdir. Onu söndürəkdir. Hə, indi söndürəcək. Biz indi keçirik studiyaya və orada artıq Çayla xanımın ifasını işləyəcək və davam edəcək. Bəli, eləyəcək indi qızım. Günün sədasında yenə əsil musiqi ziyafəti olacaq. Bu məhəbbət yaman durdu qəstimə, bu sevginin əzabı nə qəstinə. Dərdimdən sən, Allah öləcəksən. Sayılan, seçilən sənətkarların canlı ifaları zövqünüz oxşayacaq. Sənət nümayişi günün sədasında. Mən verilişimiz başlandı bir söz söylədim. Dedim ki, Seyid müəllim sizə söz verəcəm. Seyid Əzimov bizim bugünkü ansamblin rəhbəri. Bir daha xoş gəldiniz. Bir dəqiqəlik, iki dəqiqəlik könlünüzdən, ürəyinizdən nə keçər? İfanızı işitmək istəyərdim. Təkcə sizin solanızı. Mümkündür mü? Mümkündür. Ay, nə gözəl. Çox təşəkkür edirik ki, bu gün gəldiniz verilişimizə və Şəhli xanımın ifası ilə ikinlaşdırıq. Gələn qonaqlara təşəkkür bildirirəm. Zaman vaxt necə keçdi bilmədi. Və Zahim Ərim, çox sağ olun. Yegən xanım, çox sağ olun. Sevinç xanım, çox sağ olun. Bilirəm, artıq orada təsarifat söhbətləri gedir. Nanə, mənim bir dənə çox xahiş edirəm. Qısa bir təbrikim var. Bugün əri sənin də, mənim də hamımızın çox sevdiyimiz, həm gözəl ana, həm gözəl ginekologumuz Xalidə xanım Rızayevanın doğum günüdür. Mən Xalidə xanımı, bacımı canı gönüldən təbrik edirəm. Ona xanım xoşbəxtliyə arzulayıram. Balalarının xoş gününü görsün. Doğum günü olan hər kəsi təbrik edirik və Şəhli xanımı ifası ilə. Toydan danışdılar, mən də toydan oxuyum da. Buyurun. Gözlərəm pəncərəmizdən, küçəmizdən keçəsən. Yerişindən, baxışından bilirəm sən necəsən. Yaz ötür, yayda keçir, tayılıb tayıl səsliyən. Heç demirsən ki, gərək ömrünə həmdəm seçəsən. Yaz ötür, yayda keçir, tayılıb tayıl səsliyən. Heç demirsən ki, gərək ömrünə həmdəm seçəsən. Mənim tək şəhəmin gününü var, olmuşam əcəb bəxtiyar. Nana tək şəhəmin gününü var, olmuşam əcəb bəxtiyar. Geciksə peşman olarsan, dost ikə düşmən olarsan. Ay, geciksən peşman olarsan, dost ikə düşmən olarsan. Almırsan, necəsən bilmirəm, necəsən almırsan, necəsən bilmirəm, necəsən almırsan, necəsən bilmirəm, necəsən.
geçsen. Barışmaz bütün alemde. Əlacım bircə qalar ki daha burdan közəm. Ürəyim küssə barışmaz bütün alemde. Əlacım bircə qalar ki daha burdan közəm. Mənim tək sevgilim var, olmuşam əcəb bəxti ya. Geciksə peşman olarsan, dostu kəni düşmən olarsan. Ay, geciksən peşman olarsan, dostu kəni düşmən olarsan. Alınırsan, necəsən bilmirəm. Necəsən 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 alınırsan, necəsən bilmirəm, necəsən.